Şou Məkanı həftə ərzində gözləyən hamı ekranlara yaxın əyləşsin. Gözünüzü bizdən qaçırmayın. Ben Ferhat Göçer, Şou Mekan'da. Şou Mekan! Onların hamısından əziz sizsiniz. Serdar Ortaç'tan Şou Mekan'a selamünaleyküm. Depressiya başlayır anında. Yəni insanıq da, hamı xəstələnə bilər, hamının da problem yarana bilər, onu çözülük sadəcə. Mən əgər bağışlayıramsa, əgər barışıramsa, mən geriyə heç vaxt da dönmürəm. Bura yazılmışdı ki, əzab əziyyətlə, sırf zəhmətlə pul qazanmaq. Verilişin artıq nikbin tərəfi orada bitir. Deyirlər ki, uzun saçlar çox yaxşı yaraşır mənə, qəşəng görsənir. Əslində çoxları danışır, amma mən Fatimə isə göstərirəm. Ben Tarkan, Şou Mekan'a öpücüklerle.